hamısına minnətdarıq bu gözəl vaxtlarını sərf elədilər, gəldilər bizim bizim bu toyumuzu şirinləşdirirlər, gözəlləşdirirlər. Allah təala hamımıza can sağlığı versin. Hamımızın toyunda, hamının qapısında bu cür şadlıq qismət eləsin. Cəmal qardaşımıza bir dənə söz verək, bir yəni bayaqdan zakaz var deyirlər, yəni növbə çatmır, tək toyumuz elə beləncəyik, gür keçsin. Bu cür gözəl keçsin, hamımız bir-birimizə. Ancaq bu toyda ancaq musiqiçilərimizi mən elə bilirəm dinləyə bilərik də. Bu başqa cürə mümkün olan şey deyil ki, kimsə oynama. Cəmal qardaşımıza bir dənə söz veririk, bir dənə qoşa nağara ilə burada zərb alətləri ilə bir solo ifa eləsin. Sonra qardaşımızın bir zakazı var, sonra şuru dayını dinləmək burada əyləşiblər. Hamımızı bayaqdan neçə nəfər skripka ilə qardaşımız, Allah qoysa. Cəmal qardaşımızla solosunu dinləyək sonra. Sen başta da, sen eyvallah.